Yazın yoruma görüm neçə nəfər insan uşaqlığına qayıtmaq istəyər. Keçmişə dönmək istəyər. Düzdür, bəzilərimizin heç uşaqlığı da bir düzəməlli keçməyib, amma əziyyətlə, əzabla böyümüşük. Amma yenə də yazın. Yazmışam ki, qaytar məni o vaxtlara. Qaytar xoşbəxt ellərimə. Qocaldırsan məni həyat, qaytar gözəl günlərimə. Gəncliyimi yaşamadım, doya-doya gülməmişəm. Xətrinə dəyməsin həyat, səndən xeyir görməmişəm. Yenidən